Borca göre gaz, su, ışığı kesmeyi olar mı? Kabinetin gazı kesilmeyip. Bunu eden ve etmeyen kurumlar. Bütün kontakları sıfır indirmişik. Ucgarlarda bankomat azlığı. Niye vatandaşlar pullarını almak için kentlerden rayon merkezine gelmeli olurlar? Son vaxtların ən çox paylaşılan fotosu. Paylaşım hər kəs görsün deyə. Rəsulzadənin rəngli şəkli necə ortaya çıxdı? Mən də üzərində işlədiyim şəklin. Düz 3 saat canlı yayında olacağıq. Günə doğru izləyin.